Müsavat Partiyasının və Milli Şuranın üzvü Tofiq Yaqublu saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin kütləvi informasiya vasitələri və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi polis mayoru Elşad Hacıyev bildirib ki, Tofiq Yaqublu razılaşdırılmayan aksiyaya çağırış etdiyinə görə saxlanılıb. Hazırda müvafiq araşdırma aparılır. Araşdırma başa çatan kimi sərbəst buraxılacaq. Hatırladaq ki, Azərbaycan Xalq Cəbhəsi Partiyası bugün saat 16:00-da Milli Məclisin önündə etiraz aksiyası keçirməklə bağlı çağırış etmişdi. Onunla əlaqədar Bakı Şəhər İcra Hakimiyyətinə müraciət edən təşkilatçılara yox cavabı verilmişdi. Daxili İşlər Nazirliyi isə öz növbəsində razılaşdırılmamış aksiyanın qarşısının alınacağını bildirmişdi.